ay ibadet ayıdır. Ay rahmet ayıdır. Ay mağfiret ayıdır. Cennet kapılarının açıldığı, cehennem kapılarının bağlandığı, azgın cinlerin zincirlere vurulduğu bu ay değil mi? O gelip çatmayıp mı? Bilirsiniz bu ne demek dizler? Cennet kapıları açıldı demek o demek değil ki Allah subhanahu ta'ala emir verir, cennetin kapıları taybatay açılır ve cehennemin kapıları kıfırlanır. O demek ki azizler, bu ayda cennete gitmek için şanslar çoxalır. Cennetin kapılarını açar olacak emellerin icrası çoxalır. Cehennemin kapısına kıfır vuracak, sahibini cehennem kapısından geçebilmeye fırsat vermeyecek emeller azalır, meydana çıkır. Bir insan günahdan uzaklaşırsa, bir insan günahı Ramazanda terk edirse, Ramazan hatirine terk edirse, demek o cehennemin kapısını kıfırlamış olur. Cehennem kapısı belə kıfırlanır, əzizlər. Məscidimizdə Allah'ın yardımından müqabilə olacaq. Əsr namazından sonra, her il olduğu kimi bu ildə, əsr namazından sonra müqabilə olacaq. Müqabilə nədir? Keçən illərdə də danışılıb deyilib, hər il təkrar eləməkdə bir fayda var. Resulullah sallallahu aleyhi ve sellem hər il nazil olmuş Quran'ın hamısını, bilirik ki Quran davam edirdi, nazil olmuş Quran'ın hamısını Ramazanda Cebrail aleyhisselama sərd edirdi. Resulullah oxuyur, Cebrail aleyhisselam dinleyirdi. İnsan oğludur, unuda bilər, yanıla bilər, yaddaşı təzələməkdən ötürü deyə. Her il Ramazan ayında bir dəfə Qur'an'ı baştan ayağa nazil olmuş Qur'an'ı baştan ayağa Cebrail aleyhisselama Resulullah sallallahu aleyhi ve sellem sərd edirdi, oxuyurdu. Sonuncu Ramazanında, ahirete hicret eləyəcək Ramazanında Resulullah sallallahu aleyhi ve sellem Qur'an'ı artık bu dəfə tam Qur'an'ı. İki dəfə Cebrail aleyhisselama sərd elədi, oxudu. İki dəfə əzdir. Ondan sonra hər Ramazanda Qur'an-ı Kerimi oxumaq, Qur'an-ı Kerimi yaddaşı təzələmək, təkrarlamaq sünnətdir. Amma çox faciəli bir halımız var. Çox ağlamalı bir halımız var. Keçən il, elhamdülillah, bu ilə bizi çatdıran Allah həmd və sənalar olsun. Bu ilə çatmayan qardaşlarımızın təqsiratını Allah əff eləsin, yerlərini cənnət eləsin. Buradan hemen bu kürsüdən elan elədi ki, müqabilə olacaq, fürsəti olan, vaxt olan qardaşlar gəlsin, müqabilədə iştirak eləsin. Heç olmasa, oxumaq bilmirsə, dinləmək savabına nail olsun. Bir ildə hər cür səsi eşidir, hər fisk-ü fücuru eşidir, hər sözü eşidir. Nə olar bir ildə bircə dəfə bu qulağa Quran eşitdir, nə olar? Eşyə çıxırsan musiqi, içəri gəlirsən musiqi, toya gedirsən musiqi, Allah qorusun, haradasa bir də yas yerinə gedirsən musiqi. Bəlkə telefonlar cıngıllaşır, yas yerində səs salmır, mahnı oxumur. Axşama kimi musiqi, musiqi, musiqi. Nə olar bir dəfə də gəl qulağını sakitləşdir, Allah kəlamı eşit. Nə olar? Nə gördük? İnsanlar gördüm, halqa quruq müqabələyə oturanları məsciddən çıxartdı. Etmə bidətdir deyə. Olur mu böyle? Kur'an'a kulak asma. Kur'an'a kulak asmak ne zamandan bidat olurdu? Gelen de yoktu, onu da diyeyim. 5-3 nefer gelir kulak asarsa, onu da bu şekilde gelme, eleme, eleme, eleme. Niye? Kur'an okunanda şeytan narahat olur, narahat. Şeytanı narahat eleme deyir. Belezler, gelin bu ayı Kur'an ayıdır. Şehrül Kur'an deyilər. Allah bu ayı Kur'an'ı nazil eləməklə xüsusi olarak seçdi, adını Kur'an'da çəkdi Ramazanın. Şehr-i Ramazan əlləzi unzilə fihül Kur'an. Kur'an'ı nazil olduğu, indirildiği Ramazan ayı. Tərk eləmə ay Məhəmməd ümməti. Bu aydasa tərk eləmə Kur'an'ı. Bu aydasa tərk eləmə. Birinci dözümə deyirəm. Bu aydasa Kur'an'ı biraz artıq oxu. Bu aydasa Kur'an'ı biraz çox oxu. Ne dedi Resulullah? Size iki emanet bırakıram. Ona sarıldıkça azmayacaksınız.
Nece sarılmışıq Kur'anımıza. Ramazanda müqabilə olacaq, onu da qulaq asmırıq. Adını da qoruq ki, mən ən yaxşısıyam, mən ən yaxşı əməl eləyən, səndən ən üstün olanam, sünnətə səndən daha yaxınam. İddiamız da yerində. Onun üçün, əziz qardaşlar, dünya dünyada qalacaq. Dünya bizlə getməyəcək. Bizlə gedən əməlimiz olacaq, əməlimiz. Bir ayı fürsət bulduqca, fürsət tapdıqca məsciddə Qurana həsr eləmək lazımdır. Öyrənir özü də elə belə yox. Hafiz qardaşlarımız oturur, oxuyur. Səhv olarsa, bilənlər kənardan oyandırır. Oxuyan belə bu şəkildə, yəni öyrənirik. Yəni, hansı tərəfdən desən bu şəriətdir, hökmdür, fətvadır. İnkar eləyəcək, olmaz deyəcək yönü yoxdur. Sadəcə eləyən də yoxdur. Eləyən də yoxdur.